Keçən ili mən belə xatırlayıram ki, evdə idim, Instagrama girdim, gördüm xəbər saytları yazıb. Yəni düşündüm ki, yalandır. Yəni bəzən olur da saytlar yazır, xəbər yalan çıxır. İndi qrupa girmək istəyirəm bizim Qaratikan serialda onda. Qrupa girmişəm, bilmirəm nə yazım, necə yazım, kimdən necə soruşum. Sonra baxdıq ki, Dilara xanım qrupa səs göndərib ki, bəs xəbərlər doğrudur. Mənim Tüzalə xanımla iki tanışdığım Baldız serialında olmuşdu. Mən setə gəldim bir neçə həftədən sonra. Dilara xanım dedi ki, bəs Topuş bacı da gəlir setə, özü də sənin bacın rolunda olacaq. Yəni içimdə bir sevinç hissi keçdi. Niyə? Çünki mən, necə deyim, Dilara xanımı Çalçağırdan tanıyırdım. Xuraman xanımı, yəni sevmişəm efirlərdən. Yəni mənim üçün bir fəxr idi ki, mən belə bir komandada çalışıram, belə bir aktrisalarla eyni səhnəni bölüşürəm və Topuş bacı da onu kimi. Məkanın cənnət olsun, ruhu şad olsun. Aa.